Qarabağda sülhməramların müvəqqəti nəzarətində olan ərazidə qanunsuz erməni silahlı birləşmələrinin 4 hərbçisi ölüb, 15 nəfər yaralanıb. Statinfo xəbər verir ki, bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Erməni tərəfinin iddiasına görə bölgədə Azərbaycan ordusu tərəfindən antiterror əməliyyatları keçirilir. Yaralılardan birinin vəziyyətinin ağır olduğu qeyd edilir. Hərbi ekspert Ədalət Verdiyev isə sosial şəbəkə səhifəsində qeyd edib ki, Xocalı aeroportu ətrafında düşmənin S-125 kompleksi 10 nəfərə yaxın heyətlə birlikdə məhv edilib. Sarıbaba və 40 yüksəkliyi bizdədir. Qeyd edək ki, bugün Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqeləri qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən intensiv atəşə tutulub. Nəticədə əskərimiz Kazımov Ana Rüstəmoğlu aldığı güllə yarasından şəhid olub. Şəhidimizə Allahdan rəhmət dilirik. Qeyd edək ki, bugünkü əməliyyatlar məhz şəhidimizin xatirəsinə görə qisas əməliyyatı adlandırılıb. Ermənistan kütləvi informasiya vasitələrində yayılan digər bir məlumata görə Azərbaycan ordusu Kəlbəcərin Heyvalı kəndi istiqamətində pilotsuz uçuş aparatları ilə hücuma keçərək düşmənin hərbi kazarmalarına zərbələr endirib. Sözü gedən ərazi Sərsəng su anbarının yaxınlığında yerləşib. Erməni kütləvi informasiya vasitələrinin iddiasına görə Azərbaycanın PUAS-ının zərbəsi nəticəsində bir hərbiçi ölüb, daha 7-si yaralanıb. Qeyd edək ki, bugün media nümayəndələri Azərbaycan Müdafiə Nazirliyindən də məlumat əldə etməyə çalışıblar və son proseslərlə bağlı qəzet Azın müxbirinə açıqlama verən Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib ki, bu barədə məlumatlar dəqiqləşdirilib, mətbuata xəbər veriləcək.